Azərbaycan miqrantlar üçün populyar ölkələrdən biridir. Ölkədə sabitliyin, tolerantlığın hökm sürməsi, hərbi, iqtisadi, siyasi proseslərlə çalxalanan dünyada miqrantlar üçün son illər xüsusilə cəlb edici görünür. Azərbaycana üz tutan miqrantlarla bağlı rəqəmlər ilbəil dəyişir. Bu ilin 9 ayına olan statistikaya əsasən hazırda ölkədə 120 minə yaxın qanuni əsaslarla yaşayan miqrant var. Amma miqrasiya ilə bağlı qanunvericiliyin tələbini pozanlara da mütəmadi olaraq rast gəlinir. Ölkədə qanunsuz miqrantların saxlanılması üçün iki mərkəz fəaliyyət göstərir. Bunlardan biri paytaxt Bakıda, digəri Yevlax şəhərində yerləşir. Bakıda qanunsuz miqrantların saxlanılması məntəqəsindəyik. 2 hektar ərazisi olan məntəqə 3 korpusdan ibarətdir. Miqrasiya qanunvericiliyin tələblərini pozan miqrantlar məhz bu məntəqəyə gətirilir. 120 yerlik yataqxana tipli korpusda hazırda 21 miqrant saxlanılır. Onlardan ikisi qadın, 19-u kişidir. Əksəriyyəti Pakistan, Hindistan, Nepal və İraq vətəndaşlarıdır. Qanunsuz miqrantların saxlanılma məntəqəsində qadın və kişilər ayrı-ayrı korpuslarda saxlanılır. Hal-hazırda biz qadınların saxlanıldığı bölmədəyik. Onu da deyim ki, burada uşaqlı qadınlar üçün xüsusi otaqlar var. Məhəmməd İsaq ailəsi ilə bu mərkəzə yerləşdirilən yeganə qanunsuz miqrant ailəsidir. 8 aydır Azərbaycandadırlar. 5 aylıq qızları da elə Bakıda doğulub. Xanımı Humayrə Həbibini müsahibə üçün razı sala bilməsək də məlum oldu ki, onları Bakıya gəlməyə məhz Həbibi, yəni sevgisi vadar edib. Humayranı qaçıran Məhəmməd Pakistan polisindən gizlənmək üçün Azərbaycana qaçıb. Yəni ki, polis problemdir. Yəni ki, Azərbaycandır. Azərbaycan UN, yəni ki, UNISAR. Salim, yəni ki, indi Pakistan problem yoxdur. Sonra gedir inşallah Pakistan. Ampas, darman, su, hamısı böyle problem yoxdur yəni. Hindistandan olan Səlin də ailə əldi. Bir aydan artıqdır ki, həyat yoldaşı ilə birlikdə Azərbaycandadırlar. Dediyinə görə mərkəzə yerləşdirilməsinə səbəb viza vaxtının bitməsidir. Yoldaşımın vizası var. Mənim vizamın vaxtı isə bitib. Bir həftədir ki, bu mərkəzdəyəm. Buranın şəraitini bəyənirəm. Bizimlə burada çox yaxşı davranırlar. Müvəqqəti saxlanma mərkəzi olsa da, burada əcnəbi mühacirlərin yaşaması üçün bütün lazımlı şərait yaradılıb. Mərkəzdə müsəlman miqrantlar üçün namaz otağı belə ayrılıb. Mərkəzdə mütaliəni sevən miqrantlar üçün kitabxana da fəaliyyət göstərir. Burada dünya və Azərbaycan ədəbiyyatından nümunələr yer alır. Miqrantların sağlamlığı da ciddi nəzarət altındadır. Xüsusi tibb otağında onlar üçün nəzərdə tutulmuş zəruri dərman preparatları da var. Burada lazımi müayinələrdən keçdikdən sonra miqrantlar yataqxanaya yerləşdirilir. Səhhətində narahatlığı olan əcnəbilərə isə mütəmadi nəzarət edilir. I'm from Djibouti. Həmsöhbətlərindən biri Cibutidən olan Mübarək Azərbaycana turist kimi gəldiyini deyir. Vizamın vaxtı bitib və vaxtdan artıq qalmışam. Ölkəmə geri qayıdacam. 2 aydır ki, buradayam. Biletlərimi almağı gözləyirəm. Bura gəlməkdə məqsədim həm də işləmək idi. Növbəti dəfə gələndə daha yaxşı planlarla qayıdacam. Azərbaycanı çox sevdim. Burada görüləcək iş əslində çoxdur. Daha sonra bura gələrək bu imkandan istifadə edəcəyimə ümid edirəm. Bu mərkəz hər bir mühacir üçün yaxşıdır. Burada dostlarımız da var. Onlarla elə bu gün görüşmüşük. Ziyarətçilərlə görüşməyə vaxtımız da olur. Hindistandan olan Azərbaycan də Bakıya turist kimi gəlib, sonradan burada qalıb işləməyə qərar verib. Ölkəmizdə qanunun aliliyini yada salmayan hindistanlı qonaq bir aydır ki, mərkəzə gətirilib. Bura turist kimi gəlmişdim. Daha sonra burada iş tapdım. Vizamın vaxtı qurtardığı üçün məni bura gətirdilər. Biletimi artıq almışam. Ölkəmə getməliyəm. Burada dostum var, onunla danışıram. Ölkəmə getmək üçün bilet almağa mənə kömək edib. Mərkəz çox yaxşıdır. Gün ərzində gəzirik, məşq edirik, oyun oynayırıq. Problem yoxdur. Yanımda oturanlar mənim dostlarımdır. Onlar Nepaldandırlar. Yataqxanada təknəfərli otaqlar da mövcuddur. Yoldaşları ilə sözün hər iki mənasında dil tapmayan əcnəbilər bu cür otaqlarda da qalmaq hüququna malikdirlər. Mərkəzin 3 korpusundan birində yeməkxana fəaliyyət göstərir. Aşpazların dediyinə görə yeməklərin hazırlanmasında əcnəbilərin ağız dadı nəzərə alınır. Məntəqədə müvəqqəti saxlanılan miqrantlara gündə 3 dəfə yemək verilir. Hal-hazırda nahara az qalır, hazırlıq görülür nahar üçün. Yeməklərə baxaq, burada birinci yemək kimi ətli şorba, burada toyuq qiyməsi,
Bəsə, nə var? Burada da bulqur. Dövlət Miqrasiya Xidməti mətbuat katibi Elnur Kələntərildən öyrənirik ki, bura yerləşdirilən qanunsuz miqrantlar ölkələrinə geri dönmək üçün bütün lazımı sənədləri qaydasına salanadək bu mərkəzdə saxlanılır. Ümumiyyətlə, Azərbaycanda miqrasiya qanunvericiliyinin tələblərini pozmuş, ölkədə olma və yaşaması üçün heç bir sənədi olmayan və bu məsələlərlə əlaqədar olaraq ölkədə qalması üçün hüquqi cəhətdən mümkün olmayan əcnəbilər və vətəndaşlığı olmayan şəxslərə ilkin olaraq Dövlət Miqrasiya Xidməti tərəfindən ölkənin müvəqqəti tərk etmələri təklif olunur. Lakin bu mümkün olmadıqda onların ölkədən çıxmaları üçün bəzən pasportlarının vaxtlarının bitməsi, bəzən sənədlərinin olmaması səbəbindən sonuncu zəruri addım kimi miqrantların saxlama mərkəzi olaraq bu addımlar atılır. Yəni Dövlət Miqrasiya Xidməti tərəfindən bura yerləşdirilən əcnəbilər üçün bu sonuncu zəruri addımlardır. Bu Dövlət Miqrasiya Xidmətinin nəzdində olan miqrantların saxlama mərkəzlərində həmin insanların müvəqqəti yaşayışı təmin olunur. Sənədlərini qaydalarına saldıqdan sonra ölkələrinə qayıtmaq üçün biletləri alındıqdan sonra onlar öz ölkələrinə yola salınırlar və bu prosesdə də Dövlət Miqrasiya Xidmətinin əməkdaşları son belə deyək mərhələyə qədər iştirak eləyirlər, nəzarətdə saxlayırlar. Qurum rəsmisinin sözlərinə görə mərkəzin fəaliyyəti eləcə də qanunsuz miqrantların saxlanılmasına təkcə aidiyyatı orqanlar tərəfindən deyil, eyni zamanda ictimai təşkilatlar tərəfindən ciddi nəzarət olunur. Mütəmadi olaraq Dövlət Miqrasiya Xidmətinin nəzdində fəaliyyət göstərən qanunsuz miqrantların saxlama mərkəzinə infoturlar təşkil olunur. Media nümayəndələrinin, ictimai birliklərin üzvlərinin monitorinqləri həyata keçirilir və bu barədə də ətraflı məlumatlar verilir. Və fürsətdən istifadə edib onu da qeyd etmək istərdik ki, burada saxlanılan əcnəbilərlə istər insan hüquqları üzrə müvəkkilin, ombudsmanın, istər BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycan nümayəndəliyinin üzvləri, istər miqrantların burada yaşayan, Azərbaycanda qanunlu şəkildə yaşayan qohumları, onların vəkilləri və maneəsiz mütəmadi olaraq görüşə gələ bilərlər və gəlirlər də və bu proses də tam şəffaf şəkildə ictimaiyyətə çatdırılır. Qeyd edək ki, bu ilin 6 ay ərzində ölkə ərazisində 627 qanunsuz miqrant qeydiyyatı alınıb. Onların hamısı ölkələrinə geri qaytarılıb. Bakı qanunsuz miqrantların saxlanılması mərkəzinə müvəqqəti sakinləri də bunun üçün öz növbələrini gözləyirlər.